Bəli, qısa aradan sonra gördüyünüz kimi artıq qonağımız da studiyadadır. Elə istəyirik ki, ilk həmsöhbət olduğumuz qonağımızı sizə təqdim edək. Qonağımız isə ötən həftələrdə əlbəttə ki, bizimlə bərabər olub və dəyərli məsləhətlərini görmüsünüz, qulaq asmısınız. Amma bugünləri daha fərqli bir məsləhətlər var ki, istərdik sona qədər bizi izləyəsiniz və diqqətlə qulaq asasınız. Qonağımız isə Multilevel Marketing Master Trainer Çingiz Qurbanlı. Axşamınız xeyir, xoş gəlmişsiniz. Çingiz, xoş gəlmişsiniz. Buyurun, sizə salamlayın bizi izləyənləri. Hər vaxtınız xeyir olsun. Bugün təbii ki, fərqli bir günlər yaşayırıq. Qələbə sevinci, yəni əhval-ruyası, bərabər olaraq şəhidlərimizi anırıq. Yəni şəhidlərimizin sayəsində bu tarixi günləri yaşayırıq. Bir ömür boyu borçluyuq təbii ki. Yəni bütün Azərbaycan xalqı olaraq, bütün Türk dünyası olaraq şəhidlərimizə borçluyuq ki, bugünkü günləri yaşayırıq. Və bundan sonra tam fərqli günləri yaşayacaq. Biz artıq 2020-ci ildən yeni bir dövrə başladıq. Bu yeni dövr, quruculuq dövrü bütün xalqımız üçün, bütün millətimiz üçün xeyirli uğurlu olsun deyək. Belə başlayaq. İnşallah. Və bir müharibəmiz var, pandemiya, koronavirus. Bununla bağlı nə fikirləriniz var? Təbii ki, yəni bu da artıq hər zamanın öz hökmü var. Bugün də həyatımıza daxil olub, yəni bu bütün dünyada olan bir problemdir. Biz yanaşmamızdan asılı olaraq hərə bir cür yanaşır yəni bu problemə. Yəni virus yoxdur deyəcək bir şey yoxdur. Zaman-zaman müxtəlif cür viruslar olub. Amma hər zaman ona necə yanaşmamızdan asılı olaraq öz orqanizmimizi qorumaq çox vacibdir. Çünki birinci, insan immunitetini qorumalıdır. Əgər immunitetimiz, sistemimiz güclüsə, o zaman bütün viruslara, xəstəliklərə biz mübarizə apara bilirik, mücadilə edə bilirik ondan. İkincisi isə biz qorxmamalıyıq. Yəni qorxu insanın bütün xəstəliklərini üzə çıxaran bir şeydir və qorxudan çox şeylər düşünür. Yəni onun haqqında çox düşünməmək, bunu çox yaymamaq, çox insanlara belə deyək də anti-əks bir şeylər danışıb onları daha çox qorxutmaqdansa, sadəcə bundan təmizliyimizə riayət edib, necə bizim dinimizin, əxlaqımızın bizə göstərdiyi təmizliyimizə riayət edib və lazım olan vitaminlərimizi qəbul edib sağlamlığımızı qorumamız. Ara məsafəmizi saxlayaq, maskadan, spirtdən istifadə edək. Yəni qoyulan məsləhətlərə qulaq asmaq. Bəli, ən əsası odur. Çingiz bəy, biz ötən həftə bir çox mövzulara toxunduq bu network marketinqlə bağlı və burada bir məsələ çıxır ki, biz network marketinqlə necə pul qazana bilərik? Bir o sual cavablandırağın ardından davam edərik. Təbii ki, çoxlu suallar gəlir. Belə bizim keçən verilişdən sonra da, yəni şəxsən mənə də yazanlar oldu, sizin vasitənizdə də yönlənənlər oldu. Bir çox insanların artıq keçmiş tarixçələrində çox narahat məqamlar yaşayıb. Yəni, müxtəlif network marketing şirkətlərinə müraciət ediblər və orada uğursuzluqlara düçar olublar. Bəzən onun uğursuzluqların səbəbini şirkətlərdə, bəzən insanlarda, bəzən müxtəlif səbəblər görüblər. Amma əslində, bu xanda keçən verilişimizdə də müəyyən məqamları açıqladıq. Birinci məsələ doğru network marketing şirkəti seçməkdədir. Yəni, əgər orada bir məhsul yoxdursa, əgər o məhsulu özünüzə rəva bilmirsinizsə və yaxud da məhsul üzərindən iş getmirsə, sadəcə olaraq sistem satılırsa, bu network marketing şirkəti deyil. Yəni, özümüzü aldatmayaq, yəni yanıltmayaq. Orada mütləq uğursuzluqlar baş verəcək. Yəni, bu məhsula görə deyil. Əgər sistemsiz belə o məhsula ehtiyac duyuruqsa, bu network marketing şirkətidir. Əgər network marketing şirkətini tapmışıqsa, ondan sonra ikinci məqamlara keçilir. Yəni, artıq burada uğur bizim özümüzdən asılıdır. Həmişə bizim uğurun əsas prinsiplərini danışanda birinci özümüzün ciddi hədəflərimiz olub, hədəflərimizə doğru irəliyən yolda qarşımıza çıxan bütün maniyələri aşaraq gecə-gündüz davamiyyətli şəkildə çalışmaqdan gəlir uğur. Amma bəzən biz qarışdırırıq. Məsələn, müstəqil distributor deyirlər, yəni müdür olmur, azad iş qrafik olur və bundan istifadə edirik, biz bəzən deyirik, öz başına distributora çeviririk. Yəni, istədiyimiz vaxt yatırıq, istədiyimiz vaxt qalxırıq, istədiyimiz vaxt işləyirik, istədiyimiz vaxt gedirik, gəlirik və bu da gəlir nizam intizamsızlığa gətirib çıxardır. Burada günahı həminə şəxsdə görmək olanda düzgün ünvanı müraciət etməyib. Tamamilə doğrudur. Yəni, nizam intizam olmadığına görə, bu sərbəstliyindən sui-istifadə elədiyinə görə, davamiyyətli şəkildə işləmədiyinə görə uğur qazana bilməyib və uğursuzluğun da səbəbini ya onu dəvət edən şəxsdə, ya şirkətdə və s. və ya ləxir yerlərdə görüb.